Əziz və dəyərli abituriyentlərimiz, bugün sizlərə yeni topludan testlərin tək-tək və ətraflı izahını təqdim edirəm. Qeyd edim ki, dərslər onlayn şəkildə keçirilir və DİM buraxılış imtahanı tam şəkildə abituriyentlərə mənimsədilir və yüksək nəticəyə tam zəmanət verilir. Keçdik birinci testimizə. Choose a line of compound nouns. Yəni bizdən mürəkkəb isimləri istəyir. Burada A bəndimiz deyil, çünki ment şəkilçidir. B bəndimiz deyil, ment şəkilçidir. C variantımız deyil, ment şəkilçidir. D variantımız doğru cavabdır. To, neighborhood-da hood şəkilçidir. Ona görə də G bəndimiz bizim yanlışdır. D bəndimiz doğrudur. Toothbrush, motherland. Toothbrush diş fırçası, motherland ana vətən. Appointment görüş, development inkişaf, agreement razılıq, neighborhood qonşuluq. Toothbrush diş fırçası, motherland ana vətən mürəkkəb isimdir. İkinci testimizdə yenə bizdən mürəkkəb isimlər istəyir. Leadership, ship burada şəkilçidir. Information, tion burada şəkilçidir. Movement, ment burada şəkilçidir. D variantımız doğrudur. Seaside, airmail. Anniversary-də R-yı burada şəkilçidir. Seaside dəniz kənarı, airmail, məktub. Yəni bizdə mürəkkəb deyilsə ingilis dilində mürəkkəb olmayacaq deyə bir şey yoxdur. İngilis dilində mürəkkəb sözlər ingilis dilində iki və daha artıq sözün birləşməsindən, sərbəst sözün birləşməsindən yaranır. 3-də A bəndimiz doğrudur. Spaceship, seaport, basketbol. B variantında answer şəkilçidir. C variantında N şəkilçidir. D variantında production, productionda tion şəkilçidir. E variantında price sadədir. Spaceship, kosmik gəmi mürəkkəbdir. Seaport, hava limanı mürəkkəbdir. Basketbol, basketbol mürəkkəbdir. 4. Mürəkkəb isimləri bizdən istəyir. Deməli, sewing machine, tikiş maşını, policeman və snowdrop. A-da tion şəkilçidir. C-də, B-də scissors sadədir. C-də dom şəkilçidir. Y-də grass ot sadədir. Altıncı testimizə keçirik. Altıncı testimizdə ment şəkilçi, ment şəkilçi bizdən şəkilçilər istəyir. Yəni derivativ düzəltmələri istəyir. Friendship dostluq düzəltmədir. Realism reallıq düzəltmədir. A-da leg sadədir, getdi. C-də send sadədir, getdi. D-də chair sadədir, getdi. Y-də city center deyək ki, mürəkkəbdir, getdi. Yedinci test bizdən isimləri seçməyimizi istəyir. Number rəqəm, leader rəhbər, gardener bağban. 1, 5, 6. Never heç zaman zaman zərfidir. Other digər əvəzlikdir. Neither heç hansı inkar əvəzliyidir. 8 bizdən sadə isimləri istəyir. Developmentdə ment şəkilçidir, getdi. Hunter'da er şəkilçidir, getdi. Eggplant mürəkkəbdir, getdi. Butterfly mürəkkəbdir, getdi. C variantımız doğrudur. Tree ağac, luck şans, camp düşərgə. Sonra keçdik sadə isimlərə. Mushroom göbələk mürəkkəbdir. School boy məktəbli oğlan mürəkkəbdir. Bookcase kitab şkafı mürəkkəbdir. Seaport hava limanı mürəkkəbdir. Sadə isimlər symbol, tool, voice. Simbol simvoldur. Tool alətdir. Voice səsdir. 10-cu testimiz bizdən mürəkkəb isimləri istəyir. Hood şəkilçidir. B variantımız doğrudur. Dom şəkilçidir. S şəkilçidir. İsim şəkilçidir. 11 bizdən mürəkkəb isimləri istəyir. Handwriting mürəkkəbdir. Gentleman mürəkkəbdir. Cruelty düzəltmədir. Performance düzəltmədir. Celebration düzəltmədir. Tradition düzəltmədir. A bəndimiz doğrudur. 12 bizdən mürəkkəb 12-də bizdən isimləri istəyir. Larger daha geniş sifətdir. Bigger daha böyük sifətdir. Singer müğənni isimdir. Leader rəhbər isimdir. Yəni 2 və 4. 13 bizdən isimləri istəyir. Interesting maraqlı sifətdir. During ərzində, müddətində söz önüdür. Building bina, drawing rəsm. Yəni 2 və 4 C variantı. 14. Friendly mehriban sifətdir. Fluent səliqəli sifətdir. 3 və 4 doğrudur, yəni Y bəndi. Religion din, luxury cah-cəlal. 15-ci testimizdə bizdən isimləri istəyir. Useful faydalı, imperative əmr, freedom azadlıq. Deməli, shyness utancaqlıq, brotherhood qardaşlıq. 15 C-dir. Passiv qeyri-fəal sifətdir. Indoor yer zərfidir, içəridə deməkdir. 16 bizdən isimləri istəyir. Famous məşhur sifətdir. Difficult çətin sifətdir. Lovely sevimli sifətdir. Harmful zərərli sifətdir. Y bəndimiz doğrudur. Neighborhood, kingdom, darkness. Neighborhood qonşuluq isimdir. Kingdom krallıq isimdir. Darkness qaranlıq isimdir. Deməli, keçək 17-yə. 17 bizdən isimləri istəyir. Cool sərin sifətdir. Dirty çirkli sifətdir. Hot isti sifətdir. Big böyük sifətdir. C variantımız doğrudur. Silver gümüş, wall divar, bench skamya. Yəni 17-də C variantımız doğrudur. Silver gümüş, wall divar, bench skamya. 18 bizdən isimləri seçməyimizi istəyir. Beautiful gözəl sifətdir. Long uzun sifətdir. Funny gülməli sifətdir. White ağ sifətdir. C variantımız doğrudur. Basket səbət, lesson dərs, chalk təbaşir. Bu üçlü isimdir. 19-da bizdən isimləri seçməyimizi istəyir. Thankful minnətdar sifətdir. B variantımız doğrudur. Dangerous təhlükəli sifətdir. Straight düz sifətdir. Zərf də ola bilər. Lonely yalnız sifətdir. Ona görə də getdi. Doğru variantımız B. 20 bizdən mürəkkəb isimləri istəyir. Dom şəkilçidir. Friendship dostluq şəkilçidir. Dictate, dictation imla etməkdən imla feili düzəlib. Biz mürəkkəbi tapırıq. Deməli, childhood, hood şəkilçidir. Y variantımız doğrudur. Raindrop, tablespoon. 21 bizdən mürəkkəb isimləri istəyir. Habit, vərdiş sadədir. B variantı doğrudur. Playground və futbol. Playground oyun meydançası, futbol, foot ayaq, bol top. C-də store mağaza sadədir. D-də tune şəkilçidir. Y-də nes şəkilçidir. 22 bizdən mürəkkəb isimləri istəyir. A-da mend şəkilçidir. B-də hood şəkilçidir. C-də ing şəkilçidir. D-də tion şəkilçidir. Y variantımız doğrudur. 23 bizdən isim düzəldən sufiksləri istəyir. A bəndimiz doğrudur. B-də full sifət, C-də able sifət, Y-də ous sifət, D-də teen, ly sifət, say sifət düzəldən şəkilçilərdir. 24 mürəkkəb isimləri istəyir. Freedom azadlıq, düzəltmədir. Dictation, tion düzəltmədir. 1 2 çıxdı. Postman poçtalyon, seaport havalimanı, countryside dəniz kənd ətrafı 3 4 5 mürəkkəb isimlərdir. 25 isimləri seç deyir. Qız, oğlan, oyuncaq. B-də old qoca sifətdir. C-də funny gülməli sifətdir. D-də clean təmiz sifətdir. Y-də gec həm zərf kimi götürə bilərik onu. A bəndi girl, qız, boy, oğlan, toy, oyuncaq bunlar isimdir. Biz yenə mürəkkəb isimlərə seashore, yəni mürəkkəbdir, iki sözdən ibarətdir. Statesman iki sözdən ibarətdir, mürəkkəbdir 1 və 4. Meadow çəmənlik sadədir, German alman sadədir, statementdə ment şəkilçidir. 27 bizdən isimlərin cərgəsini seçməyimizi istəyir. Ancient qədim sifətdir. B variantımız doğrudur. Air, moment, chair. C-də dangerous sifətdir. D-də sour, turş sifətdir. Y-də deməli brave, cəsur sifətdir. Air hava, moment dəqiqə, chair stul isimdir. 28 bizdən isimlər istəyir. Long, long uzun sifətdir. B variantımız doğrudur. Camera, gift, fire. C-də foggy dumanlı sifətdir. D-də delicious dadlı sifətdir. Y-də clever ağıllı sifətdir. 29 bizdən isimləri istəyir. Wealthy zəngin sifətdir, getdi. B bəndimiz doğrudur. Globus vərdiş, habit, nature təbiət. C-də scared qorxmuş sifətdir. D-də amazing heyrətamiz gözəl sifətdir. Y-də historical tarixi sifətdir. 30 bizdən mürəkkəb istəyir. Kingdom dom şəkilçidir. Getdi. B variantımız doğrudur. A, sorry. Bizdən bəli, bizdən mürəkkəbləri istəyir. Dom şəkilçidir. Getdi. Servant got servant düzəltmə got sadədir. Getdi. Bizdən mürəkkəb istəyir. Limonad sadədir. Getdi. D variantımız doğrudur. Schoolgirl məktəbli qız, whiteboard bəyaz lövhə. Nis düzəltmə isimdir. 31 bizdən isimləri seçməyimizi istəyir. Smart ağıllı sifətdir. Simple sadə sifətdir. Tired yorğun sifətdir. 3 5. Matter səbəb, worker işçi, yəni B bəndimiz doğrudur. 31B. 32 isim düzəldən şəkilçilər. Teen LLY saydır, gedər. Less sifət düzəldir. Ous sifət düzəldir. Full sifət düzəldir. Mentlə dom isim düzəldir. Sadə isimləri istəyir. Dom şəkilçilidir, ship şəkilçidir, mend şəkilçidir, distinction şəkilçidir. Tion yəni şəkilçidir. Burada mend şəkilçidir, burada ship şəkilçidir, burada dom şəkilçidir. Y variantımız doğrudur. Mosque məscid, island ada, treasure xəzinə. 34 bizdən mürəkkəb isimləri istəyir. Firework mürəkkəbdir. Housekeeper mürəkkəbdir. Counterpart mürəkkəbdir. 1, 4, 6 C variantı. Fuel sadə, destination düzəltmə, unemployment-də ment düzəltmə, yəni isim düzəldən şəkilçisi vardır. Keçək dostlar. Keçirik 35-ə. Mürəkkəb isimləri istəyir. Framework mürəkkəb 2 söz, nickname mürəkkəb 2 söz, sweatshirt mürəkkəb 2 söz. 1, 3, 6. C bəndi. Vision sadə. Tion düzəltmə, governor, or şəkilçi, isim düzəldən şəkilçisi var. Derivative düzəltmə, creation, humidity, amusement. 1, 3 və 5 gördüyünüz üzrə. Expense xərc sadə, edge kənar, downside mürəkkəb. 37 deməli 37 bizdən derivativi istəyir. Düzəltmə. Agreement, ment şəkilçi, generosity, ity şəkilçi, imagination, tion şəkilçi. 1, 3, 5. 38 sadə isimləri istəyir. ING burada şəkilçi, ity şəkilçi. C variantımız doğrudur. Masterpiece mürəkkəb, flash mob mürəkkəb, ment şəkilçi, hamısı sadə. Blossom, funnel, hurricane. 39 sadə isimləri istəyir. Packaging düzəltmə, creativity düzəltmə. C bəndimiz doğrudur. Tion düzəltmə, multitask mürəkkəb. 40 sadə isimləri istəyir. Bro, podium, harbor D variantı. Obesity ity düzəltmədir, conclusion ion düzəltmədir, identity ity düzəltmədir, surrounding ing düzəltmədir. 41 ismi seç. Holy müqəddəs sifət, tiny kiçik sifət, unique qeyri-adi sifət, curious hər şeylə maraqlanan sifət, ancestor əcdad kim, success uğur nə, childhood uşaqlıq nə, kim, nə, hara sualına cavab verirsə isimdir. 42 isimləri seç deyir. Sensitive həssas sifətdir. Prosperous çiçəklənən sifətdir. Affordable əldə edilən sifətdir. Curious maraqlanan sifətdir. D variantı. Draft quraqlıq, vacation tətil, minority azlıq. İsmi seç deyir. Ultramodern, yəni müasir sifət. Courageous cəsarətli sifət. Nominated mükafata layiq görülmüş sifət. Wealthy zəngin sifət. Ambition, lifestyle, injustice. Ambition həvəs, şövq, lifestyle həyat tərzi, injustice ədalətsizlik. İsimləri bizdən seçməyimizi istəyir. Accidental təsadüfi, essential lazımi, incredible inanılmaz, sufficient yetəri qədər. Y variantımız doğrudur. Patience, eruption, hurricane. Patience səbir, hövsələ, eruption püskürmək, vulkan, hurricane qasırğa. 45 isimlər istəyir. A variantımız doğrudur. Metaphor, identity, jewelry. B-də magnificent möhtəşəm sifət, C-də expensive bahalı sifət, D-də adapted uyğunlaşmış sifət, Y-də analytical, analytical sözü var, patriotic vətənpərvər sifət. 46 ismi istəyir. Stressful əsəbi sifət. A, B variantımız doğrudur. Courageous cəsarətli sifət. Sacred müqəddəs sifət. Gregarious gülməli. Spectacular görməli yerlər. B 46 B bəndimiz monarxiya. Painkiller ağrı kəsici, lifetime həyat boyu. 47-də isimləri seç deyir. Artificial süni sifət. B variantımız doğrudur. Innovative yenilikçi sifət, memorable yadda qalan sifət, exhausted yorulmuş sifət. 48 safe təhlükəsiz sifət, kristal sifət. C variantımız doğrudur. Treasure xəzinə, harmony harmoniya, drought quraqlıq. D-də impatient səbirsiz sifət, Y-də terrific dəhşətli sifət. 49 isimlər istəyir. Incredible, inanılmaz. Sifətdir getdi. B variantımız doğrudur. Wedding, vineyard, sandstorm. Painstaking, ağrı kəsici sifət. Injured, yaralı sifət. Grandiose, möhtəşəm sifət. 50 bizdən isimləri seçməyimizi istəyir. Glamorous, möhtəşəm. Administrative, inzibatçı. Annual, illik. D variantımız doğrudur. Honest, şərəf, ləyaqət. Advantage, fayda. Improvisation, improvizasiya. Y variantımızda innovative, yenilikçi sifətdir. Aha. 51-ci sualımıza. 51-ci sualımızda burada ship şəkilsi harda isim düzəldir? King-lə dom olacaq. Free-lə dom olacaq. Child-la hood olacaq. Leadership, championship, friendship gördüyünüz üzrə. 52 bizdən isimləri istəyir. Remedy çarə isimdir. Permission icazə isimdir. A variantımız doğrudur. Reliable etibarlı sifətdir. Smooth hamar sifətdir. Smooth hamardır. Remedy çarədir. Permission icazədir. Reliable etibarlı. 53 bizdən isimləri seçməyimizi istəyir. Boring can sıxıcı sifətdir. Interesting maraqlı sifətdir. Surprising təəccüblü sifətdir. 2 4 doğrudur. Ceiling tavan, building bina. Tur sözünə nəyi artıra bilərik? Turizm, turist, yəni 4 və 5. Turizm, turist. Real sözünə nəyi artıra bilərik? Realizm, reallıq, reality, yəni reallıq, realizm, reality olur. 3 4. Lider və friend-ə hansı ortaq şəkilçini artıra bilərik? Leadership, friendship. Conduct və sail sözlərinə hansı şəkilçini artıra bilərik? Conductor və də sailor. Konduktor bir də sailor, yəni üzgüçü. Enjoy bir də develop sözlərinə ortaq şəkilçi ment gedər. Enjoyment, development. Move bir də agree sözlərinə gedər. Movement bir də agreement. Movement hərəkət, agreement. Serve bir də assist sözlərinə hansı şəkilçi gedər? Servant, assistant. İsimləri seçin. Dependence bir də legacy isimdir. Dependence asıllıq, legacy qanun, qayda. Terrible dəhşətli sifətdir. Aktiv fəal sifətdir. Canım sizə desin. Careless qayğısız sifətdir. Attractive, careless diqqətsiz, qayğısız, attractive cəlb edici. İsimləri seç deyir. Taller daha hündür sifətin müqayisə dərəcəsi, tiny kiçik sifətin müqayisə dərəcəsi, cruel qəddar, highly yüksək dərəcədə zərf sifət. Y variantımız doğrudur. Lecturer mühazirə deyən şəxs, disorder nizamsızlıq. Strong və longa ortaq şəkilçi th-dir. Strength bir də length olur. Söz kökü də dəyişir orada. Strength bir də length. Bu lens, lens, strength deyə oxunur. 64. Musical musiqili sifətdir. B variantı doğrudur. Emergency təhlükəsizlik, aircraft hava heyəti, identity şəxsiyyət. Holy müqəddəs sifətdir, patriotic vətənpərvər sifətdir, pregnant unique qeyri-adi sifətdir. Yeni isimləri seçmək istəyir. Ignorant cahil sifətdir, condensed qatlaşdırılmış sifətdir, fizik qazlı sifətdir, massiv böyük sifətdir. Y variantımız doğrudur. Truck discrimination fate. Truck yük maşını, discrimination irqi ayrı seçkilik, fate talih. 66 isimlər istəyir. Urban kənd ətrafı sifətdir. Thrilled qorxmuş sifətdir. C variantımız doğrudur. Essential lazımlı sifətdir və impolite nəzakətsiz sifətdir. 67 isimləri istəyir bizdən. Kingdom krallıq, decision qərar, temperature temperatur. A, B, D. Talkative söhbətçil sifətdir, free azad sifətdir, Honest şərəfli, ləyaqətli sifətdir. Angry acıqlı sifətdir. 68 isimlər istəyir bizdən. Justify mühakimə etmək, broaden genişləndirmək, backward arxa, curious hər şeylə maraqlanan, bizdən ismi istəyir. İsmi istəyirsə burada deməli olacaq Y variantı. Value dəyər, pleasure zövq, cuisine mətbəx. 69 isimləri seçməyimizi istəyir bizdən. Spot, first, footstep. Bilingual iki dilli sifətdir. Hardship çətinlik sifətdir. Confident əmin sifətdir. Burden basırmaq feildir. 70-də mürəkkəb isimlər istəyir bizdən. Deməli, or şəkilçidir getdi. Visibility itiyir şəkilçidir getdi. Dedication da tion şəkilçidir getdi. Y, D variantımız doğrudur. Woodpecker, framework, suffers. Tion şəkilçidir getdi. Sonra dostlar 71 yenə düzəltmə isimləri bizdən istəyir. Deməli C variantımız doğrudur. Generosity itiyi şəkilçi, age şəkilçi, hardship çətinlik. Landslide mürəkkəb, sonra excuse sadə, podcast mürəkkəb, adjustment düzəltmədir, approach yaxınlaşmaq feil və derivative düzəltmə isimləri, commenter şərhçi, pack, package, agi şəkilçidir, ense şəkilçidir. Hamısı burada düzəltmədir. Mint, burada trade sadədir. Burada might sadədir. Burada progress sadədir. Burada da face sözü, uğursuzluq sözü, face onlarda sadədir. Commenter, package, occurrence.